Keçid alaq proqram təminatından olan suallara. Proqram təminatından sonra dərhal texniki təminat mövzusuna qayıtmış olacağıq. Sizin də yadınızda qalsın, mənə mütləq xatırladım, birdən mənim yadımda çıxmış olar. Proqram təminatına ait neler düşə bilər? Baxın, proqram təminatı 3 əsas yerə bölünür. Sistem, tətbiqi, instrumental və onun alt bölmələri var. Onlara dair suallarımız var. Proqram təminatı yerinə yetirdiyi funksiyalara görə elə az öncə qeyd elədiyim kimi 3 yerə bölünür. Tətbiqi, instrumental, algoritmik, əlbəttə ki yox, ona görə biz bunu B variantını silirik. Sistem, əmirli, əmirli deyilən proqram təminatı təsnifatında yoxdur. Sistem, tətbiqi, instrumental. Sualın doğru cevabı, bəli, C variantı olmuş olacaqdı. Yani bu sizi təzdənlə açım. Həmin o PDF-dən də bəzən istinad eləyəcəm. Yəni, şəkil olaraq, belə deyək, sxem olaraq göstərəcəm ki, yadınızda qalsın. Budur, proqram təminatının ümumilikdə sxemi budur. Sistem, tətbiqi və instrumental proqram olmuş olacaq. Oldu. Keçid alırıq bir növbət suala. Verilənlərin şəbəkədə emalını, ötürülməsini, saxlanmasını təmin edən proqram hansıdır? Demək, burada nə var? Şəbəkə sözü var, düzdür. Və emalı, ötürülməsi, saxlanması təmin edən normalda əməliyyat sistemidir. Amma şəbəkədə dediyi üçün artıq biz istifadə edəcəyik şəbəkə əməliyyat sistemlərindən. Ən axırıncı dərsimizdə, lokal şəbəkə dərsində də zaten şəbəkə əməliyyat sistemlərinin adları çəkilirdi. Deməli, sualın düzgün cavabı məhz C variantımız olmuş oldu. 55-ci suala keçid alırıq. Kompüter sisteminin işini idarə edən, işini təmin edən proqram təminatı hansıdır? 3 proqram təminatı demişdik biz var. Sistem proqram təminatı kompüter işini təmin edən proqramlar oldu. Və sistemin özü də bir dənə baxın bu sistemdən 2 hissəyə bölünürdü. Baza və servis. Ən əsası bazadır. Görürsünüz baza rolunu oynayır. O olması olmayacaq. Əsas işi idarə edən bunlardır. Və bazanın da tərkibində əməliyyat sistemi, əməliyyat örtüyü və şəbəkə əməliyyat sistemləri kimi növləri var. Deməli bu sualın düzgün cavabı məhz baza əməliyyat sistemləri, daha doğrusu baza proqramları olmuş olacaq. Oldu. Cavab olur B. Viruslar nələrdir? Bunu bilmək üçün informatika bilməyinizə ehtiyac yoxdur. Viruslar nədir? Kompüterə hər hansısa bir yollarla yoluxan və onun belə deyə işinə mane olan proqramlardır. İndi A variantında deyir ki, kompüterdə çoxalaraq onun işləmə qabiliyyətini artıran. Yanlışdır. Onun işləmə qabiliyyətini niyə artırır ki? Virus əksinə onun işləmə qabiliyyətini zəiflədənlərdir. Buna görə A variantını çıxırıq. B variantı, informasiya daşıyıcıları vasitəsilə digər kompüterlərə və şəbəkələrə yayılmaq qabiliyyətinə malik mühafizəkar proqramlardır. Xeyr, mühafizəkar proqramlar deyil, əksinə dağıdıcı proqramlardır. B variantında atırıq biz. Ondan sonra deyir ki, bu hissədə yaddaşda müəyyən yer tutaraq onun həcmini artıran zərər verici proqramlardır. Əlbəttə ki, bu doğru cavab ola bilər, amma yanlışı nədir bunun? Həcmini artıran deyirik. Yaddaşda yer tutaraq onun həcmini necə artıra bilər ki? Əksinə onun yaddaş tutumunu azaldacaq. C variantını da atırıq burada. Ondan sonra rabitə kanalları, kompüter şəbəkələri və digər vasitələr ilə daxil olan ziyanverici proqramlardır. Doğru cavabımız bəli, D variantı olmuş olur. İşarə elədik məhz D variantı. Yedə də deyir, neytrallaşdıran proqramlardır. Xeyr, neytrallaşdıran deyir, ziyanverici proqramlar deyil, neytrallaşdıran deyil. Gəldik 57-ci suala. Çox maraqlı sualdır. Əslində bu proqram təminatından konkret olaraq Windows-a ait bir sualdır. Mən bura salmışam, heç bir problemimiz yoxdur, həll eləyək bunu. Windows 10 əməliyyat sistemində utilitlər və hansı standart proqramlar hansı qovluqlarda yerləşirlər? Niyə görə bunu salmışam? Yenə yaxın illər ərzində bir dənə sual düşmüşdü ki, bəs utilitlərin adlarını vermişdi ki, bu hansı qovluğa aiddir və ya belə olmuşdu, tam dəqiq deyim. Windows Administrative Tools adlanan bir qovluqda deyir aşağıdakılardan hansılar yerləşir. Ona görə bu sualı salmışam ki, siz bunun cavabını biləsiniz. Yadınızda saxlayın, utilitlər Windows Administrative Tools adlanan qovluqda yerləşir. Göstərəcəm indi sizə Windows'dan da. Standart proqramları isə standartlar yox, standart proqramlar qeyd eləmək istəmişəm bura, yəqin siz başa düşmüşsünüz. Standart proqramlar isə yerləşir, demək ki, burada aksesuarlar qovluğunda, yəni 2-də. Demək bu sualın düzgün cavabı olacaq 2 və 4. Yəni, Y variantında doğru cavabımız var. Mən indi ikisini də göstərirəm sizə. Baxın, gəlirik Windows qovluqlarına. Windows aksesuarlar qovluğunda əməliyyat sisteminin standart proqramları yerləşir. Paint, Notepad, Internet Explorer, WordPad və s. Bunlar bilirsiniz ki, standart proqramlardır. Əməliyyat sisteminin üzərində gəlir. Bir də, burada var deməli Windows Administrative Tools. Burada artıq utilitlər var. Baxın, Defragment and Optimize Drives, ondan sonra System Restore var, ondan sonra Task Scheduler var, System Information var, Backup var. Məsələn, bax, Backup informasiyanı ehtiyac surətini yaradırdı və ya Defragment Optimize optimallaşdırırdı. Hə, bir də burada digər qovluqlar da var, onlarda demək istəyirəm sizə. Bəlkə bu ilə onlardan sual düşdü. Ease of Access-də nə var?
Magnifer var, yaxınlaşdırıcı, görmə qabiliyyəti zəif olan insanlar üçün və yaxud belə deyək, ekranı daha yaxından görmək üçün bizə bir lupa təqdim edir. Həmin lupa vasitəsilə biz ekranı yaxınlaşdırıb uzaqlaşdıra bilərik, oldu. Səsli əmrlərdən istifadə edib, komandalardan istifadə edib müəyyən əməliyyatlar yerinə yetirə bilərik. Bir də ekran klaviaturası var, mənim testdə istifadə etdiyimdir. Ekran klaviaturası da məhz Easy of Access-də var. On screen keyboard. Ekran klaviaturasından istifadə edə bilərik. Oldu. Gəldik 57-ci sualımıza. Ümum təyinatlı tətbiqi proqram paketində aşağıdakılardan neçəsi aiddir? Deməli, tətbiqi proqramlardan ümumi təyinatlı kateqoriya utilitlər aiddir. Utilitlər sistem proqram təminatına aiddir. Yazıram SPT, sistem proqram təminatı. Arxivatorlar da sistem proqram təminatına aiddir. Buna görə bunu da silirik. Verilənlər bazasını idarə etmə sistemləri. Bəli, bu tətbiqi proqramda özü də ümumi təyinatlıdır. Ona görə 3 nömrəlini götürəcəyik. Yəni 1. Grafik redaktorlar aiddir. Buna görə bunu da götürürük. Yəni 3 ilə 4 aiddir. Viruslar isə əlbəttə ki, tətbiqi proqramlara aid deyil. Ona görə 5 nömrəlini də biz silmiş oluruq. 3 və 4 sualın düzgün cavabıdır. Viruslar yox, buranı antiviruslar eləyək. Çünki viruslar düzgün olmaz. Antiviruslar. Oldu. Deməli 5 nömrəlini də biz silmiş olacağıq. 3 ilə 4 aiddir. Buna görə sualın cavabı məhz B variantı olmuş olur. Oldu. 58. Fail və qovluğun həcminin azaldılması prosesidir. Söhbət nədən gedir? Bu da yaxın illərin qəbul sualı. Fail və qovluğun azaldılması prosesi verilənlərin arxivləşdirilməsi prosesidir. Bilirik ki, arxivləşdirən zaman fail və qovluğun həcmi azalır və qorumaq məqsədi ilə əsasən biz onları arxivləşdirmiş oluruq. Buna görə C variantı olacaq. 59. İnterpretator nədir? İnstrumental proqram təminatında translator adlanan proqramlar vardır ki, onlar deməli, sətirləri yazdığımız kodları maşın dilinə çevirirdi. Və bunlardan interpretator ilkin proqramın operatorlarını bir-bir təhlil edirdi. Kompilyator isə bütövlükdə təhlil edib maşın dilinə çevirirdi. İndi interpretator bir-bir təhlil etdiyi üçün düzgün cavab olur A variantı. Kompilyator desəydi bütövlükdə maşın dilinə çevirənləri götürmüş olacaqdı. 59-da A variantı keçid alırıq 60-cı suala. Elektron qurğuların avtomatlaşdırılmış layihələndirilməsini həyata keçirən proqram paketidir hansıdır? İndi bunlar avtomatlaşdırılmış layihələndirmə sistemlərinə aid bir sualdır. Sırf elektron qurğuların adını seçdiyi üçün biz burada ORCAD proqramını götürəcəyik. Düzgün cavab olur məhz C variantı. Riyazi modelləşdirmədə istifadə olunan, adından da məlum olduğu kimi məhz CAD verilib. Düzdür burada. Deməli sualın düzgün cavabı 61-də D variantı olacaq. Tikinti, mebel və digər sahələrdə istifadə olunan proqramlar isə ARCHICAD proqramıdır. İxtisası dizayner olan tələbələrimiz ARCHICAD proqramından bəzən AutoCAD-dən də istifadə edirlər. Amma ARCHICAD spesifik olaraq sırf tikinti, mebel və digər sahələrdə istifadə üçün nəzərdə tutulub. Ona görə olacaq burada məhz B variantı. Gəldik 63-cü sualın izahına. Arxiv proqramında yaradılan failların genişlənməsi hansıdır? 1. Zip arxiv faillarının genişlənməsidir. TXT mətnini silirik, RTF mətnini silirik, XLSX elektron cədvəl failinin genişlənməsini silirik. 1 və 4 RAR da həqiqətən də ən məşhur elə budur. WinRAR, WinZip proqramın adıdır. Bu hissədə Zip ilə də RAR əsas fail genişlənməsidir arxiv faillardan. Düzgün cavab 1 və 4 olmuş olacaq. Keçdik 64-cü sualı. Antivirus proqramları hansılardır? 5 növ var idi antivirusun. Hansılarıydı? Filtrlər, müfəttişlər, detektorlar, həkimlər, bir də immunizatorlar. Filtr proqramlar biri götürəcəyik antivirusdur. Troyanlar viruslardır, ikini silirik. Müfəttişlər, deməli antivirus proqramlardır, doğru. 4 kompanyonlar isə əlbəttə ki virusdur. Ona görə bunu da silirik. 5 proqram həkimlər, bəli bu sualın düzgün cavabı olmuş olacaqdır. Keçid etdi 65-ci sualımıza. İndi burada nə oldu variant? 1-3-5. 1-3-5 oldu məhz Y variantı. 1-3-5. Deməli, yaşayış mühitinə görə virusların növləri. Mənim də qəbul sualım olmuşdu bu. Virusların ümumiyyətlə təsnifatında yaşayış mühitini yerləşdirmə üsuluna görə, yaşayış mühitini necə yoluxdurma üsuluna görə, destruktiv imkanlarına görə, bir də alqoritmi xüsusiyyətlərinə görə növləri var. Yaşayış mühitinə görə virusların növü fail, yükləmə, fail yükləmə və şəbəkə virusları olmuş olur. Yəni, fail sistemini yoluxduranlar, yükləmə, diskin yükləyici sektorunda olanlar, hər ikisində olanlar və şəbəkədə yayılan viruslar. Yaşayış mühitinə görə virusun 4 əsas növü var. Düzgün cavab olur. Məhz 65-də A variantı. Yaşayış mühitini yoluxdurma üsuluna görə. Demişik ki, 4 kateqoriyada virusları biz az öncə qeyd elədik. Təsnifatın yaşayış mühitini yoluxdurma üsuluna görə isə rezident və qeyri-rezident olmaqla 2 yerə bölünür.
Kompanyondur, tələbədir, stres polimorfdur. Bunlar alqoritmik xüsusiyyətlərinə görə, makro və parazit, soxulcan, bunlar da alqoritmik xüsusiyyətlərinə görə əlbəttə ki növüdür. Y variantındakı destruktiv imkanlarına görədir, fəal yükləmə şəbəkə, yaşayış mühitinə görədir, yəni yoluxdurma üsullarına görə deyil. Keçid elədiyi 67-ci suala. İstifadəçiyə kompüterlə işləyərkən əlavə xidmət göstərən proqramlar hansılardır? Baxın, bunu bəzən belə də deyirlər. Baza proqramlarına yardımcı olan, onların imkanlarını genişləndirən proqramlar. Bir də deyirəm, bazaya kömək olanlar, yəni baza proqram təminatında, baza proqramlarının imkanlarını genişləndirənlər. Bunlar servisdir. Zaten əlavə sözündən də söhbət tuta bilərdik də məncə. Servis proqramlar məhz bunlara aid olmuş olur. İstifadəçilərin əməliyyat sistemlərinin əmrləri ilə əlaqəni asanlaşdırmaq üçün nəzərdə tutublar. Baxın, istifadəçi user var, bir də əməliyyat sistemi var. Oldu, əməliyyat sistemi. Bu ikisi arasında informasiya mübadiləsini və ya əlaqəni asanlaşdırmaq üçün əməliyyat örtüklərindən istifadə olunurdu. Bu da A variantında doğru cavab kimi var. Ona görə cavab olur məhz A variantı. Yəqin ki, user ilə əməliyyat sistemi arasındakı əlaqəni siz yadda saxlamısınız, əməliyyat örtükləri. 69. Kompüterin işini idarə edir. Kompüterin aparat hissəsi hardware, tətbiqi proqram təminatı və istifadəçi user arasında qarşılıqlı əlaqəni təmin edir. Baxın, üçünü də həyata keçirən, eyni vaxtda həyata keçirən əlbəttə ki, əməliyyat sistemidir. Ona görə düzgün cavab olur. Məhz C variantı. Yəni, ona görə biz deyirik, kompüterin əsas proqramı əməliyyat sistemidir. Görürsünüz nə qədər işi? Həm tətbiqi proqram təminatını, həm istifadəçini, yəni bizləri, həm də hardware-ə aparat təminatını əlaqələndirir. Cavab olur C variantı. 70. Əməli yaddaşda və xarici qurğularda yalnız onlara məlum olan viruslar axtarışını təmin edir hansılar? İndi bu sualın cavabını əslində sizdən gözləyirəm. Antiviruslardan verilmiş bir sualdır. Əslində bilirsiniz də, burada bir dənəsini məsələn deyim. Proqram həkimlər nə edirdi? Proqram həkimlər əlbəttə ki, tapırdı, amma xarici yadda hamısını tapıb ləğv eləyə bilirdi. Burada isə sırf əməli yaddaşda olan hissələr soruşur. Görüm sizlərdən hansı rəylər gəlmiş olacaq. Nə yazdı tələbələrimiz? A variantı yazdılar. Baxın, bir-bir təriflərini deyim. Filtr proqramlar nə edir? Filtr proqramlar təhlükəli əməliyyatlara nəzarət edirlər. Filtrlər oldu. Detektorlar əməli yaddaşda və xarici yaddaşda onlara məlum olan virusları təmin edirlər. Düzgündür, bəli, A variantı qeyd etmişsiniz sizdə. Müfəttişlər cari vəziyyətlə ilkin vəziyyəti həmişə müqayisə edirlər. Proqram həkimlər tapıb zərərsizləşdirirlər. İmmunizatorları vaksinləşdirmə yolu ilə virusa yoluxmanın qarşısını alırlar. Deməli, sualın düzgün cavabı məhz D variantı olmuş olacaqdır. Və keçid aldıq 71-ci suala. Windows əməliyyat sistemi üçün hazırlanan əməliyyat örtüyü hansıdır? Əlbəttə ki, Windows üçün Commander, Windows Commander əməliyyat örtüyü var. Doğru cavab olur. Məhz buna görə B variantı. Yəni, bu da məncə çox çətin sual deyildi. 1 dəqiqə istirahat edək, bir dənə mən bu məsələyə cavab verim. Görək vəziyyət necədir? 421 nəfər izləyir. Görək 500 nəfər ola biləcəyikmi? Valla, canlı yayımda mən saat qoymamışam gözümə. Canlı yayımı konkret olaraq bu vaxt yekunlaşdırım. Sual nə vaxt bitsə, əmin olun ki, o vaxt yekunlaşdıracam. Və sualları gördüyünüz kimi, həmişək kimi çox da uzatmamağa çalışıram. Çünki vaxt da azdır, bilirəm. Bu canlı yayıma çox adam baxır. Ona görə bir növ sizin səbrinizi də yoxlamaq istəmirəm. Çalışıram ki, sürətlə, amma aydın başa salın. 72. Yalnız mətnin daxil edilməsi və redakt edilməsi üçün nəzərdə tutulan proqramlar hansıdır? Baxın, burada formatlaşdırmadan söhbət getmir. Yəni, mətni daxil edirik, bir də onlar üzərində xırda düzəlişlər eləyə bilərik. Formatlaşdırmadan söhbət getmir. Bunlar üçün nəzərdə tutulan proqramlar əlbəttə ki, mətnin redaktorlarıdır. Oldu. Artıq formatlaşdırma desəydi, onda biz mətn prosesorlarını da götürərik. Daxil edilməsi və redaktə nədir, mən sizə deyim. Simvol silmək, simvol sayını artırmaq, şrifti böyütmək ən yaxşı ehtimaldır. Amma formatlaşdırma daha mürəkkəb anlayışdır. Ona görə sualın düzgün cavabı məhz burada olacaq demək ki, A variantı. Keçid elədik 73-cü suala.
Qlobal kompüter şəbəkələri üçün tətbiqi proqram paketində navigasiya müraciəti hansıdır? Qətiyyən qorxmayın, bəli, bu nədir? Normalda əlbəttə ki, biz browser adlandırdığımız proqramları bu formada bizə təqdim edəcəkdim. Qlobal kompüter şəbəkələri üçün internetə qoşulmaq üçün istifadə etdiyimiz proqramlar. Söhbət gedir browserlərdən. Oldu? Hamınızın da telefonunda var, kompüterində var browserlər. Eydor elektron poçtu, MS Outlook da MS elektron poçtu. A variantını attıq. Gmail elektron poçtu, B variantını attıq. Opera isə browserdir, bu qalsın. Yəni B variantına görə sildik. Netscape navigator, Internet Explorer. Hər ikisi, deməli nədir? Hər ikisi browserdir, yəni tətbiqi proqram. Baxın, mən sizə deyirəm, bu canlı yayımız deyin, qəbul imtihanına buradan sual düşəcək. Əlbəttə ki, birə-bir də sual düşmə ihtimalı çox yüksəkdir. Amma, məsələn, keçəlin qəbul sualı belə idi. Hansı əməliyyat sistemi deyil? Cavabda da Netscape navigator qoyublar. Bax, mən nə dedim az öncə? Dedim, Netscape browserdir, düzü tətbiqi proqramdır. Artıq bunu bilən tələbə cavabda əlbəttə ki, orada Netscape navigatoru götürməyəcək. Deyəcək ki, müəllim, bu browserdir, əməliyyat sistemi deyil. Yəni, ona görə belə şeylərdə də diqqətli olun. MS Word, MS Excel 2019, əlbəttə ki, bunlar mətn redaktoru və elektron cədvəldir. Adabas və Java isə bunlar da proqramlaşdırma dillərdir. Ona görə bu ikisini də silə bilərik. Cavab oldu, C variant. Gəldi 74-cü suala, demin köhnə suallarından biridir. Mürəkkəb informasiyanın vizuallaşdırılması və tətqiqi və yayılması imkanlarını funksiyanı yerinə yetirir. Hansı MS Office proqramı? Əlbəttə ki, vizuallaşdırmaq, informasiyaları tədqiq eləmək bu MS Office Visio-ya aiddir. Yəni, düzgün cavab elə ona görə olur məhz D variantı. Elə vizuallaşdırmadan D variantını yadınızda saxlaya bilərsiniz. 75. Əməliyyat sistemi ilə müəyyən bir qurğunun qarşılıqlı əlaqəsini təmin edən proqram hansıdır? Təbii ki, bu proqram driver proqramıdır. Kontrollerlə bəzən bunu qarışdırırlar. Kontroller xarici qurğuların işini idarə edən elektron sxemdir. Oldu sxemdir. Yəni biz bunu qurğu kimi keçirik. Driver isə proqramdır. Ona görə cavab olur burada proqram dediyi üçün C variantı. Nə deyir? Proqramlaşdırma dillərində yazılmış proqram nə adlanır? Proqramlaşdırma dillərində yazılmış proqram əlbəttə ki, ilkin proqram adlanır. Sonradan o ilkin proqram nə edir? Mütləq proqrama və ya işçi proqrama çevirmiş oluruq. Yazılmış ilkin proqram adlanır, sonra biz onu mütləqlə işçi proqrama çevirmiş oluruq. Yəni, yazdığımız kodda ki var, o ilkin proqramdır. Tam proqram deyir, elə ilkin versiyasıdır. Sonra biz onu artıq translator və translatorlar vasitəsilə mütləq proqrama çevirmiş oluruq. 76. Sənaye, qeyri-sənaye və xüsusi sahələrdə tətbiq etmək üçün nəzərdə tutulan proqramlar hansı proqramlardır? Əlbəttə, bunlar problem yönümlü proqramlardır, tətbiqi proqramlardır. Hansısa bir probleminiz varsa, yəni sənaye, qeyri-sənayədə, konkret o sahə üzrə tətbiq etmək olur problem yönümlü paketi, yəni proqram paketi. Keçid elədik 77-ci suala. İnformasiya təminatının maşın daxili təşkili və idarə edilməsi üçün xüsusi tətbiqi proqramlardan istifadə olunur və bu proqram hansıdır? İnformasiya təminatı nədir? Verilənlərin qəbul edilməsi, verilənlərin emal edilməsi, verilənlərin axtarışı, verilənlərin ondan sonra bu formada müxtəlif cür əməliyyatlar aparma. Söhbət nələrdən gedir əlbəttə ki? Söhbət gedir, deməli, verilənlər bazasının idarə etmə sistemlərindən, yəni B variantından gedir. Xüsusilə tərifləri fərqli formalarda qoymuşam ki, Dövlət İmtahan Mərkəzinin kitabına uyğun olaraq. İmtahanda düşsə, belə qalmayın ki, müəllim, axı biz belə bir tərif eşitməmişik. Bir növbəti sualımıza keçid alırıq 78-ə. WordPad-də yaradılmış fayllar standart halda hansı genişlənməyə malik olur? Standart halda WordPad-də yaradılan faylların genişlənməsi RTF olur. Yəni susmaya görə RTF olur. Oldu. 79. Filtr proqramlar aşağıdakılardan hansı? Bu maraqlı sualdır. Yəni bunu çox adam bilmir. Görək neçə nəfər bunun cavabını düzgün tapacaq? Kifayət qədər maraqlı sualdır. Görək, kim daha dəqiq bilir? Düzdür, bu qədər, belə deyək, xırda bir sual düşməz, amma hər halda da. Yəni, bunu da bilməyiniz bir yöndən avantajdır. Baxım, görüm kimlər doğru cavabı yazır. Aha, artıq deyəsən, düzgün cavabı yazanları mən buradan görürəm. Biraz arada gecikmə var. A variantı yazanlar oldu. Əksər tələbələrimiz B, D deyənlər oldu. Görürsünüz, bir neçə tələbəmiz artıq burada yanlışlıq eləmiş oldu. Yadınızda saxlayın, filtr proqramlardan biz burada qeyd olunan Antiviral Toolkit Pro Monitoru görürük. Ona görə sualın düzgün cavabı məhz B variantı olmuş olacaqdır. B variantını işarələmiş oldu.
Antiviral Kaspersky Personal bu həkimdir. Ən çox ikinci variant bunu demişsiniz. Xeyr, bu artıq deməli aiddir həkim proqramlara. Bəli, doğru cavab B-dir. Toolkit, Pro Monitor, filter proqramlara aiddir. Və filter proqramları nə edir? Antivirus proqramları. Təhlükəli əməliyyatların nəzarət edirlər. Gəldik 80-ci sual. Alqoritmik xüsusiyyətlərinə görə virusun növləri hansılardır? Rezident yaşayış mühitini yoluxdurma üsuluna görədir. Bunu silirik. Ziyansızlar destruktiv imkanlarına görədir. Bunu da silirik. Yükləmə yaşayış yerinə görədir. Ona görə bunu da silirik. Kompanyon viruslar var və stealth virusları, gözə görünməz viruslar var. Məhz buna görə düzgün cavabımız olacaq 4 və 5. İşarələdik 4 və 5-i keçid elədik 81-ci sualımıza. Uyğunluğu müəyyən etməliyik. Yəni sol tərəfdə baxım. Nədir uyğunluq? Hə, mətn faili, səs faili, təqdimat faili. İndi buradan biz genişlənmələrə baxırıq əlbəttə ki, qətiyyən siz nöqtədən sol tərəfə baxmayın, nöqtədən sağ tərəfə baxın. PPSX verilib. Bu PowerPoint-də yaratdığımız nümayiş formasındakı failin genişlənməsidir. Ona görə biz bunu A-nı aid edirik 3-ə. MP3.xlsx bu elektron cədvəldir. Heç birinə aid olmayacaq. Doc.txt mətn failidir. Aiddir 1-ə. S-ni götürdük bu hissəyə. Slide.doc. Slide.doc doc mətn failidir. Ona görə əlbəttə ki biz bunu aid edirik 1-ə. Bir də deyirəm doc-a görə oldu. Aid edirik D variantın 1-ə. Həm də alfa.amr verib bu da səs failidir. Ona görə düzgün cavabı 2-yə Y uyğunlaşdırmış olacağıq. 1-ə CD, 2-yə Y, 3-ə A. Bəli, düzgün cavabı məndən də erkən tapanlar oldu. Keçid alırıq 82-ci sualımıza. Bax, demin təzəlikcə sınağında belə bir sual düşmüşdü ki, hansı qovluq adı düzgün deyil. Ümumiyyətlə, fail və qovluq adında 9 simvol var ki, bu 9 simvol olmaz. Xatırladım sizə, hər dəfə də canlı yayımlarda xatırladıram. Böyük kiçikdir işarəsi, slash işarələri, düzünə xətt, dırnaq işarələri, sonra bölmə işarəsi, yəni qoşa nöqtə, nə qaldı? Ulduz işarəsi ilə sual işarəsi. 9 simvol olmaz. Sən indi görək A variantında nədir yanlış? A-da doğrudur elə. Bu siləşlərdir, ulduzlu dırnaqlar olmaz. Elə A variantı doğrudur. B variantında nida verib. Nida olar, nida bir problem deyil. Yəni B variantını silirik. DS işarəsi ət verib, bunlar da fail adını istifadə edə bilərik. Faiz işarəsini də istifadə edə bilərik. Deməli, burada da verib O hərfi. O hərfini də istifadə edə bilərik. Və ya sıfırdır, bilmirəm nədirsə o. Həmin o simvolu istifadə edə bilərik. Amma A variantındakıların heç birini istifadə edə bilmərik. Ona görə A-nı işarələyib keçdik 83-cü sualımıza. İnterfeysin tipinə görə, istifadəçi interfeysin növünə görə əməliyyat sistemləri və ya əməliyyat örtükləri hansı yerə bölünür? Əlbəttə ki, əməliyyat sistemləri istifadəçi interfeysin tipinə görə qrafiki və mətnli olaraq iki yerə ayrılır. Demişik ki, mətnliyə aiddir əmirli, yəni MS-DOS, qrafikiyə aiddir daha müasir əməliyyat sistemləri. Ona görə 2 ilə 3 sualın düzgün cavabı olmuş olacaq. Oldu. Gəldik 84-cü suala. Belə bir sual, faillar maskası Bakı nəşir 2021 PDF uyğun deyil. Hansısı uyğun deyil? Axıra qədər oxuyun, uyğun olmayan soruşu. Deməli, biz A variantındakı bilirik ki, ulduz işarələri ixtiyari sayda simvola vəz eləyir. Yəni, bir simvol da olar, bir neçə simvol da olar bilər. Ola bilsin, heç simvol olmasın. Yəni, ulduz həmişə ola bilər orada. Sual işarəsi isə yalnız bir simvola vəz eləyir. O simvol mütləq olmalıdır. Sual işarəsi bir simvolu, ulduz işarəsi ixtiyari sayda simvola vəz eləyir. A-da görsünüz də ulduz işarələrindən istifadə edib. Təbii ki, biz ulduzların yerinə burada PDF də qoya bilərik, nəşrin əvvəlinə Bakını, R-dan sonra da 2021-i yaza bilərik. Bu bir problem deyil. Oldu. İkincidə nə verib? B-nın solunda ulduz verib. İndi bəzi tələbələr deyir ki, B-nın solunda axı simvol yoxdur. Nə dedim? Dedim, ulduz heç nəyə də vəz eləyə bilər. Yəni, boşuna da qoyula bilər. O problem deyil. Ondan sonra burada suallara fikir verin. 2021-də sual işarəsinin yerinə 0 yaza bilərik, doğru. D-nin əvvəlində və sonunda, belə deyək ki, hərf olmalıdır. Bəli, sol sağında 2 dənə simvol var. B də düzgündür, yəni burada bir problem yoxdur. Hə, C variantı yanlışdır. Buna görə ki, C variantı yanlışdır. Baxın, R-dan sonra bir sual işarəsi qoyub nöqtəyə qədər. Axı, R-dan sonra nöqtəyə qədər yalnız, daha doğrusu R-dan nöqtəyə qədər 4 simvol var. Axı, biz burada bir dənə sual yazaraq 4 dənə simvol əvəz eləyə bilmərik. Ona görə sualın düzgün cavabı məhz C variantı olmuş olacaqdır. Gəldik növbəti sualımız 85-ə. Bu ünvan, belə bir ünvan verib, fail ünvanı qeyd edib, deyir ki, hansı proqrama məxsusdur? Əlbəttə ki, mən nə edirəm? Bilirəm ki, C diskdir, onun daxilində docx qovluğudur, accdb qovluqdur və həmin qovluğun içərisində bu fail var. Failin genişlənməsi hansı proqrama məxsus olduğunu bildirir. PPTX hansı proqrama aiddir? Hər biriniz bilirsiniz ki, PowerPoint proqramına aiddir PPTX. Cavab olur Y variantı.
Gəldik 86-cı suala. Əksər tələbənin səhv etdiyi bir sualdır. Failin həcmi 20 kilobaytdır. Bu fail 4 kilobaytlı klasterə malik diskdə neçə kilobayt yer tutmuş olacaq? Baxın, biz qeyd eləmişik ki, failin həcmi 20 kilobaytdır, klasterdə 4 kilobaytdır. Onda deyirsiniz ki, müəllim, 20-dən sonra, daha doğrusu 20-dən sonra deyirəm, 20-nin özü 4-ə bölünürsə, elə onun diskdə tutduğu yerdə məhz 20 kilobayt olmuş olacaq. Yəni, failin həcmi, əgər klasterə bölünürsə, tam bölünürsə, natura dədə alınırsa, elə diskdə tutduğu yerdə o qədər olacaq. Yəni, sualın düzgün cavabı C variantımız olmuş olacaq. Oldu. Bunda mütləq yadınızda saxlayın. Fail atributları hansılardır? Failin 4 atributu var idi. Onlardan 3 tənəsini variantlarda verib, 4-üncünü verməyib. Təbii ki, fail atributları save, print, close deyir. Bu Word proqramında olan əmrlərdir. Sistem proqram, sistem atributu, arxiv atributu və hidden, gizli atributlar var. Yəni 4 tənə atribut növ var idi. Bir də read only var idi. Read only atributları var idi və fail xassələri də deyirlər bəzən bunlara. Sistem, arxiv, gizli atributlar olmuş olar. Gəldik 88-ci suala. Bir balaca bu sualı yuxarı eləsəm daha yaxşı olar. Fail və qovluqlar yaddaşda hansı şəkildə yerləşdirilir? Fail və qovluqlar yaddaşda iyerarxik şəkildə yerləşdirilir. İyerarxik nə deməkdir? Bir dənə əsas baş, bir dənə qovluğumuz var, diskimiz var və ya bu Windows'da disk PC adlanan qovluqdur. Disk PC-nin daxilində var C diski, D diski, C-nin içərisində çoxlu sayda qovluqlar, D-nin içərisində çoxlu sayda var. Buna iyerarxik quruluş deyirlər. Cavab oldu B. Növbəti 89. Resurslardan istifadə tipinə görə əməliyyat sisteminin növləri hansılardır? Əməliyyat sisteminin təsnifatında resurslardan istifadə tipinə görə şəbəkə və lokal əməliyyat sistemləri vardır. Şəbəkə əməliyyat sistemləri bir neçə kompüterin işini idarə edir. Lokal əməliyyat sistemləri isə bir kompüterin işini idarə edir. İndi burada cavab olur B. Öz qısa PDF-imdən də mən sizə təsnifatı göstərim. Bəlkə də bu il qəbul suallarına düşdü. Baxın, buradan gedir söhbət. İstifadəçi, məsələlərin sayı, prosessorun sayı, mərtəbəlilərin sayı, istifadəçi interfeysi, emalı rejiminə görə. Yəni, buranı qeyd eləmişdim, çoxlu bunun versiyası var məndə. Deməli, burada olurdu 8, 16, 32, bir də 64 bitli var idi. Oldu prosessorun mərtəbəsinin sayına görə. Bunu düzəldim. Bax, bunu skrin eləyin, qalsın sizdə. Ondan sonra qayıdıb baxarsınız. Əməliyyat sisteminin təsnifatıdır bu. 90-cı. Mətin fayllarına məxsus fayl tiplərini seçin. RTF mətin tipli genişlənmədi, DocX mətin fayllarına ait genişlənmədi, PPS bilirik ki, təqdimat proqramıdır, yəni PowerPoint aiddir. XLS elektron cədvəldir, Doc sənətdir, XLS yenə 2 dənə vermişəm, eybi yox, canım sağ olsun, elektron cədvəldir, TXT burada mətin tipli fayl genişlənməsidir, CDR də Crawl Draw-da yaradılmış faylların genişlənməsidir. Onda düzgün cavab olacaq 1, oy 5-i niyə götürmədim mən? Mətin deyir də zaten, 5-i niyə götürmədim mən? Fikrimdən qaçdı. Doq, deməli, götürəcəyi 1, 2, 5, 7. Son anda gördüm, 1, 2, 5, 7 olmuş olacaq. Oldu. Keçid elədik 91-ci sualımıza. Fail adında istifadə etmək olmaz. Bax, bayaqdan da izləyirsiniz, 423 nəfər izləyir hazırda. Az öncə qeyd elədim, fail adında istifadə etmək olmaz. İndi açıq sual kimi düşsə, görək neçə nəfər düzgün cavabı tapacaq. Mən belə boşluqda qoyum, biraz aralı deyansın. Hansılar fail adında olmaz? Bir deyin görək. Deməli, doğru deyirsiniz. Mənə də artıq sürətli cavablar gəldi. 1-3-5-7 və 1-3-4-5-7 yazan oldu. Baxın, böyükdir işarəsi olmaz 1 və kiçikdir işarəsi olmaz. 3 nömrə dırnaq işarəsi olmaz. 4 nömrə olar nöqtə vergül. Da qoşa nöqtə deyil bu. Nöqtə vergül olar, qoşa nöqtə olmaz. 5 sual işarəsi olmaz, 7 siləş işarəsi olmaz. Deməli, sualın düzgün cavabı məhz 1, 3, 5, 7 olacaq. Bunlar fail adında və qovluq adında istifadə etmək olmaz oldu. Qovluğu da əlavə edeyim, çünki deyim, belə də sual salır. Gəldik 92-ci suala. JPG, TIFF, BMP faillarının ümumi cəhəti nədir? Təbii ki, bunların ümumi cəhətləri nələrdir? Ümumi cəhətləri hamısının grafiki fail olmasıdır. Yəni, təsvirlərin genişlənmələri olmasıdır, grafiki fail. Kompüter grafikası dərsindən də bunları bilirik. Düzgün cavab C variantı olmuş olacaq. Gəldik sual 93-ə. Əməliyyat sisteminin periferiya qurğuları ilə qarşılıqlı əlaqəsini təmin edən proqram necədir? Bu sual artıq ikinci dəfə təkrarlanır. EBO bir problem yoxdur. Əməliyyat sistemi ilə periferiya qurğularını əlaqələndirən driver adlanan proqramlardır. Düzgün cavabımız B variantımız olmuş oldu. 94-də keçid edirik. Failin surəti saxlanılan fail tipi hansıdır? Deməli, failin surəti saxlanılırsa, əgər bu varsa belə bir failimiz, nöqtə bak genişlənməsinə malik olur, oldu.
İndi burada bat var. Bu əmr faylının genişlənməsidir. Dot Word-də yaratdığımız şablon faylların genişlənməsidir. Com və exe-də icraya hazır, yəni icra olunan faylların genişlənməsidir. Ona görə bunları silirik. Düzgün cavab olur məhz A variantı. Keçid elədik 95-ci suala. İstifadəçiyə əmrləri klaviaturadan daxil etməyə imkan verən interfeys hansıdır? Sualı bir balaca izah edeyim. Biri var mənim hazırda mouse vasitəmlə və ya burada ekranda piktogramların üzərinə vuraraq əmrləri daxil edirəm. Biri də var klaviaturadan yazardım. Tutaq ki, fayla girmək üçün open nə bilim nəsə faylın tam yolu bu formada oldu. Bu zaman istifadə etdiyimiz sistem interfeys, əmrli interfeysdir oldu. Məsələn, normalda mən gəlib faylımı baxın. Hər hansısa bir fayl üzərinə gələndə üzərinə vururam, girirəm. Gözü bu qrafik interfeysdir. Bir də var mən bunu, məsələn, belə bir interfeyslə eləyim. Baxın, burada əmrlər vasitəsilə. Tutaq ki, bura WinWord yazıram. Baxın, bura WinWord yazıram. Artıq Word faylı, yəni Word proqramını açmış oluram. Bu artıq əmrli interfeysdir. Gördünüz? Yəni komandalarla mən mətnlər yazaraq, əmrlər yazaraq bu formada icra edə bilərəm. Bu əmrli interfeysdir. Cavab olur məhz D variantı. Yəni də hə, əmr deyirsə əmri götürmək. Bəzən də bunun mətnini də deyə bilər. Ona görə hər ikisi doğru cavab olmuş olacaq. 96-cı suala keçmiş oluruq. 442 nəfər izləyir, görək 500 nəfərə çatacağıq. Windows 10 əməliyyat sistemi gəlir. Amma mən nə demişdim? Demişdim, texniki təminata qayıdıb həmin sualları baxacağıq. Çünki texniki təminat bizim qəbulda hazır elə bir 2-3 balımızdır da. Yəni o suallar texniki təminatdan illərdir çətin sual düşmür. Ona görə biz hazır ona 2, bəzən də 3 bal kimi baxa bilərik. Amma əlbəttə ki, siz bunu izləyin ki, imtahanda gəlib yaza bilərsiniz. Gəlir texniki təminat.